Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının keçmiş solisti, əməkdar artist İsmail Ələkbərov vəfat edib. Oxu24.com xəbər verir ki, İsmail Ələkbərovun koronavirusdan vəfat etdiyi qeyd olunub. Ələkbərov 1939-cu ildə Bakı şəhərində anadan olub. 1966-cı ildə Zeynallı adına Bakı Musiqi Məktəbinin muğam şöbəsini, 1973-cü ildə isə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Mədəni Maarif Fakültəsini bitirib. 1971-ci ildən Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının muğam bölməsinin solisti olub. Teatrda çalışdığı müddətdə bir sıra rollarda çıxış edib. 2009-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti fəxri adına layiq görülüb. Allah rəhmət eləsin.